Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridən Binəqədiyə gedən yolun üstündən 92-91-170-41 nömrəli marşruttan 200-250 metr məsafədə, üst sotun içində şəxsi inşa olunmuş bir həyət evimi satışa çıxıb. Hörmətli izləyicilər, allı ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izin şey haqqında sizə məlumatlarım verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram bu evi, ev sahibi özünə şəxsi inşa elətdirib. Evin, demək, təmirsizdir, bunu nəzərdə çatdırım, amma qiyməti çox münasibdir. Bugünkü halda bu evi bu vəziyyətə gətirib çıxartmağa, yəni sonda deyilən qiymətə mümkün deyil. Yəni, indi bunu ətraflı məlumatı çatdıracam. Gördün ki, bura həyət yanı sahəsidir. Bax, bura həyət yanı sahəsidir. Bura giriş darvazasıdır. Özdə yola da yaxındır. Yoldan 200-250 metr məsafədədir. Çox uzaq deyil. Bu da evin xarici görünüşüdür. Ev demək 9-10 metri evdir. Yəni evin həqiqətən genişliyi də göz qabağındadır. 7 otaqdır. İndi ətraflı məlumatı da sizə çatdıracam. Evin demək oraya yan tərəfləri hamısı açıqdır. Şəxsi inşa olunmuş bir evdir. O hissəsi zala baxan hissəsidir. İndi ətraflı məlumatı sizə çatdıracam. Evin yan tərəfləri də hamısı gördüyünüz kimi açıq, əlverişli. Həyət yanı sahəsində yüngül varı yaşıllığı. Alan adam bunu tam təmirləsə, yəni bu təmirli ev olsa, yəni bahalı ev olar. Yəni bu açıq nəzərdə çatdırım. Amma ev mansardı bilir, amma indi tikinsiz göstərəcəm. Fundamentli kəmərdə hamısı ortadan kəmərlər zat hamısı atılıb. Demək buradan girir evin içinə. Girən kimi sol tərəfdən buradan manolitdən pilləkan tökülüb. Demək, bura dəhliz səsi. Dəhlizi geniş əlverişdir. Bax, burada indi sizə bütün ətraflı məlumatı verəcəm. Bura mətbəx hissəsidir. Mətbəx haradasa 16 kvadratı yaxındır. İndi sadədə evdə yaşayış var, amma məsələn imkanları yoxdur deyə təmir eləyə bilmirlər. Amma evi alıb təmirləsiz çox həqiqətən, yəni evin dəyəri, qiyməti belində olar. Burada bir yataq otağıdır aşağıda. Baxın, bax belə. 16 kvadrata yaxındır. Ev kurqabı qoşacaqdan tikilir. Hamam tualet ayrı. Yəni santar qovşağı ilə hamam ayrıdır. Bax, baxın. Gördünüz kimi təmirsiz da, amma yəni yenə də qiyməti yaxşıdır. Bugünkü vəziyyətdə bu evi bu qiymətə gətirmək mümkün deyil. Buradan da keçirib, burada bir otaqdır. Görürsünüz, aşağıda 3 dənə otaqdır, hörmətli izləyicilər. Bir yataq otağı. 2 yataq otağı, bu mətbəx. Bir yerdə zal bilsən aradadır. Bax, buradan. Bura bağlayıblar ki, dikdən bağlayıblar. Buradan bir dənə qapısı var. 24 kvadrat, 24 kvadrat. Yəni, oranın birbaşa, yəni orada bir otaq var. Aşağıda gördünüz kimi, bir hamam, bir santar qovşağı, 2 otaq, bir mətbəx, bir zal. Yəni, bu hər belə geniş evlərdə olmur. Buranı alıb təmirləsiniz də laf yaxşı olar. Gördüyünüz kimi, bütün məlumatları sizə təqdimatda göstərirəm. İndi qalxan yuxarı proyektlərin 4-dədir, yuxarıdadır. İndi qalxırıq buradan yuxarı. Bak, pləşənini görürsünüz, bak, beton monolitdir. Yuxarı mı? Mansard tiplidir. Buradan qalxırıq yuxarı, bak, belə. Qalxdıq. Görürüz, burada da geniş bir dəhliz. Görürüz, hörmətli izləyəcəm. Evdə mansardır, üstü də kirabçədir. Yəni, bu evin keyfiyyəti göz qabağındadır. Sadəcə, buranı təmirləmək lazımdır. Bax, bura bir yataq otağı. İkinci yataq otağı. Buna apşıqqası vurub ev sahibi. İkidə də burada yataq otağıdır. Yəni, bax, bu digərlərə baxın, bir hörmətli izləyəcəm. Kəmər atılıb. Yəni, rigerlərə baxın bir dənə. Beton rigerlərlə işlənib bütün hər şey. Yəni, evin keyfiyyətini sizə nəzərdə çatdırıram. Burada da 2 dənə otaqdır əlavə. 4 dənə otaqdır. Hörmətli izləyicilər. Bizim sesan.az saytımız asılıb. Kim istəyirsə oradan qeydiyyatdan keçib elanlarını yerləşdirə bilərlər. Öz kabinetiniz olur. Yəni, orada daşımayan əmlaklarınızı evlərini satmaq istəyən maklirlər kim istəyirsə ora daxil olub, orada istədiyiniz kimi evlərin şəkillərini yerləşdirə bilərsiniz. Elanlar hamısı pulsuzdur, bunu nəzərdə çatdırın. Sadəcə qeydiyyatdan keçib elanlarınızı yerləşdirə bilərsiniz evlərinizə. Hörmətli izləyicilər, demək,
Bu ev hakkında bu məlumatı verim. Kanalımıza da abunə olmağınızı unutmayın. 3 tane kanalımız var. Sosial əmlakçıdan başlayıramızı, bina evləri, bağ evləri, bir de Sosial Əmlak TV. Bir de bu evin qiyməti, evi yenə də məlumatı sizə çatdırım. Demək bu ev, yenə deyirəm, 92-95-170-40 bin marşlarından demək 200-250 metr məsafədə yerləşir. Şəxsi tikili 3 sözün içindədir, 9-un 13-dədir. Evin qiyməti 69 min start qiymətdir. Yəni bugünkü vəziyyətdə bu qiymətə evi, torpağı alıb başa gətirmək mümkün deyil. Yəni biz bu işdən xəbərimiz də var, görsənməyən xərclərdəyiz. Biz demirik, ətrafını da məlumat vermirik. Alan adam yəni da yəni udacaq. Dəyərindən ucuz verilir. Bunu nəzərdə çatdırım. Kimlərsə evin satmaq istəyirsə 055-389-3808 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmasına köməklik göstərə bilərik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim olsa Allah xeyrin versin. Amin.